Şair Əziz Musa ötən gecə koronavirusdan dünyasını dəyişib. Yeni Sabaha istinadən xəbər veririk ki, bu barədə mərhumun qohumları məlumat verib. Xatırladaq ki, əslən Cəbrayıl rayonundan olan Əziz Musa İlham Çeşməsi qəzetinin baş redaktoru idi. O, həm də pedagoji fəaliyyətlə məşğul idi. Uzun illər məktəb direktoru işləmişdi. Tamaşaçılar Əziz Musanı həm də sosial problemlərin müzakirə olunduğu televiziya proqramlarından tanıyırlar. O, tez-tez sərt, obyektiv fikirləri ilə gündəmə gəlirdi. Allah rəhmət eləsin.